Zan Hasan Hasan Hasan. Elz billahi minash shaytanir racim. Bismillahir rahmanir rahim ve bihi nesaein huwa hayrun nasirin ve ma'in. Bugünkü dersimiz musafirin 3. şart hakkındadır. 3. şartı bundan ibarettir ki musafir yolda öz məqsədindən dönməsin. 3-cü şərtinin bir neçə məsələsi vardır ki, onlara diqqət etmək və onlara riayət etmək vacibdir. Əks halda namaz batil olar. 1. Əgər 4 fərsəxə çatmazdan əvvəl öz məqsədindən dönsə və yaxud tərəddüd etsə, getdiyi məsafə qayıdması ilə birgə 8 fərsəxdən az olsa, namazını bütöv qılmalıdır. Yəni 4 rükat qılmalıdır. Çox olsa isə 2 rükat qılmalıdır. Yəni yarı qılmalıdır. 2. Yolu bir qədər qət etdikdən sonra qayıtmağı ilə birgə 8 fersah olsa və səfərdən daşansa, orada qalmasını qərarı alsa və yaxud 10 gündən sonra qayıtmasını qərarı alsa və yaxud qayıtmağı ilə bağlı bir qərarə gəlsə, namazı bütöv qılmalıdır. Yəni 4 rükat qılmalıdır. 3 Yolu bir qədər qət etdikdən sonra qayıtmağı ilə birgə 8 fersah olsa və səfərdən daşınıb geri qayıtmağı qərarı alsa, orada 10 gündən az qalmaq istəsə də namazı yarı qılmalıdır, yəni 2 rükat qılmalıdır. 4. Əgər 8 fersahlıq səfərə getmək məqsədi ilə Bir yerə doğru hərəkət etsə və bir miqdar yol getdikdən sonra başqa yerə getmək istəsə və birinci hərəkət etdiyi yerdən getmək istədiyi yerə qədər 8 fersah olarsa, namazının yarısını qılmalıdır. Yəni 2 rükat qılmalıdır. 5. 8 fersəhlik yolu qət etməzdən əvvəl yolun qalan hissəsini gedib gəlməməkdə cəl tərəddüd edərsə, tərəddüd etdiyi zaman yol getməsə və sonra qalan hissəsini də getməyi qərarı alsa, səfərin sonuna qədər namazını yarı qılmalıdır. Yəni 2 rükət qılmalıdır. 6-8 fərsəxdə yerə çatmamazdan əvvəl yolun qalan hissəsini, yəni gedib getməməkdə tərəddüd etsə və tərəddüd edən zaman bir miqdar yol gedərsə və sonradan qalan hissəsini getmə qalan hissəsini getməyi qərarı alsa, bu zaman tərəddüdlə getdiyi məsafəni çıxmaqla tərəddüd etdiyi məsafəni çıxsa çıxmalı və çıxdıqdan sonra digər qalan məsafə gedib qayıtması ilə bircə 8 fərsaqdan az olarsa namazı bütöv qılmalı, yəni dörd rükət qılmalı. Çox olarsa Yarı qılmalıdır. Yəni 2 rükət qılmalıdır. Assalamu alaykum və rahmetullahı və bərəkatu.